Bizi eğer yola verirsinizsə, işimizi həll edirsinizsə, niyə biz danışmalıyıq, hə? Mən sual verirəm indi, onlara da verirəm, sizə də. De bax, niyə danışmalıyıq? Əgər işimiz həll olursa. Bugün Vətən Müharibəsi qaziləri Əliliyin bərpa mərkəzinin önünə gələrək komissiyanın göstərdiyi xidmətə öz etirazlarını bildiriblər. Onlar əlavə edir ki, bir müddətdir sənədlər üçün gəlsələr də müxtəlif bəhanələr gətirilərək onları get-gələ salırlar. Ətraflı video sujet izləyək. Buyurun, özünüzü təqdim edin. Mən İmanov Orxan. Hal-hazırda... Bugün gəlmişsiniz, bugün Əlilərin bərpa mərkəzinin qarşısında qazilər olaraq. Deməli... Bu günləri bura gəlməyimizin səbəbi, mən bir neçə dəqiqə də bundan öncə içəridə olmuşam. Deməli, həm sənədlərimlə bağlı, ümumiyyətlə sənədlərimlə bağlı gəlmişdim ki, təkrar komissiyadan keçmişəm. Əlavə olunmayan maddələr vardı, bir də komissiyadan keçdim, həmin maddələr əlavə olunub, bir sistemə vurulmalı. Çünki mən ikinci qrup əliləm, həmin əlilik ləğv olunmalıdır və yenidən baş disekta vurulmalıdır sistemə. Bu, həmin ki, bu sənəd. Mən içəridən adı... Həkimin adı yadımdan çıxdı. Bu indi xatırlayıb deyərəm. Həmin həkim, o baş komissiyada oturan. Bununla uca 4-cü səfərdir ki, məni yola verir. Hər dəfəsində gəlirəm. Qardaş, deyirəm, gələndə deyəndə, get komissiyanın vaxtına yazıl, nə bilim, neyinə. Mənə demir komissiya yazıl. İndi gəlmişəm. Deyirəm ki, mən Beyləqana gedim, qayıdım masazıra, bir də qayıdım bura təzəndən. Yol ölçürəm, mən dedim. Ora get, bura get. Mənə bir də təzəndən deyir ki, get komissiya yazıl, komissiya nə vaxt çağırsa onda gəl. Mən də gedib gəlməyə pulum yox, heç nəyim yox. Çıxırıq indi bayraq çıxıram. Onların özünün işçisi, bir dənə işçi, bilmirəm kimdir, cavan oğlandır. Nə adım bilmirəm, nə vəzifəsini bilmirəm, heç rəyi bilmirəm. Düşüb ortalığa, qışqırır ki, siz qazilər hamı şüvənsiz, sizə görə utanıram. Hə, mən də qaziyəm, deyirəm, nəyin qazidir, göstər sənəti, mən sənət təqdim edirəm, qardaş, bana, mən qaziyəm. Orxan, şikayət nədir? Şikayət odur ki, sənətimə baxmırlar. Vurmur sistemə, məni yola verir. İkinci də ki, hörmətsiz deyirlər. Deyir ki, qaziləri görə utanırıq. Mən də deyirəm ki, qardaş, neyləmişik? Gelib döyüşmüş, ona görə utanırsınız bizdən. Cəmaatın içində qışqırır ki, şüvənin yeri siz gəlib burada, sizə görə utanırıq. Niyə utanmalısınız bizə görə? Nə zamandan gəlib gedirsiniz o zaman? Mən uşaq, bana 4 dəfə, 4-cü səfərdir gəlirəm müxtəlif günlərdə. Artıq neçə gün, 20 günə yaxındır ki, mən gəlirəm. Arifə xanım, siz özü də yaxşı bilirsiniz ki, mən nə vəziyyətdəyəm, mənim vəziyyətimi bilirsiniz. Mən hər dəfə gəlib bura gedə bilirəm mi? Taksi ilə gəlib gedirəm. Pulum yox, param yox. Mənə heç kim bir qəpik maddi yardım vermirsiniz. Məni daha yaxşı tanıyırsınız da. Bilirsiniz, ailəmin içində olan adamsınız. Bilirsiniz mənim vəziyyətim nətərdir. Əlil övladım var. Anam, atam əlil. Hər şey, mən bütün hər yerə pul xərcləyirəm. Özü bilirsiniz mənim vəziyyətim nə gündür. Hər dəfə gəl bura get, yola verirlər, fırladılar adamı. Belə şey olar, bax, bu bunun sənəti. Hələ sistemə vurulmayıb. Görürsünüz, kasiya ilə gəlib 4 santıda ayağında sümük yox. Özünə yaxınlaşaq, zəhmət olmasa yaxınlaşın sizdən. Qoy sizi əlavə eləyəm. Siz də öz ad soyadınız. Abbasadə Hümmət, mən də Qarabağ qazisiyəm, 2-ci Qarabağ qazisi. Hümmət, bu Qarabağ müharibəsində harada döyüşmüsünüz? Cəbrayıl Qubadlı Laçın, Şükürlərə salmışam. Burada ən böyük hörmətsizliyi, yəni həkimlər və yaxud da ki, sənət dənsə edirlər, yəni bizi yola verirlər həqiqətən. İndi qardaşımız da Orxana 4 dəfə get gəl. Bizim də məqsədimiz odur ki, yəni əlilərə, Qarabağ qazilərinə əsasən də diqqət qayğı böyük olmalı, cənab prezident dediyi kimi. Amma burada bəzi işçilər, bəzi məmurlar hörmət eləmir. Bu vəziyyətdə gəlirsiniz, eləmi hər dəfə ayağınızda? Qışqırır, içəridə. Həkim necə qışqırırsa, deyirəm ki, akşi, niyə qış, belə elə, sən deyirsən qulağım, deyirəm qulağım eşitmirsə, mən deyirəm qışdırm, biri var səsi yüksək deyəsən, mən eşitim, bir də var üstümə qışqırasan, az qalır ağzı köpüklənsin, gözləri çıxır yerindən ki, mən sənə deyirəm, get komissiyadan keç, deyirəm, necə dəfə keçim komissiyadan, qardaş, bu sənətdə, qardaş, deyirsən, maddə yazılır, yazdırmışam, bax, çəkin yaxından, 2 dənə 21A, 40C, 21A, həm sülh dövründə, baxın, yazılıb. Həm dinç dövrdə, həm də müharibə dövründə hərbi xidmətə yararsız, mən iki dövrdə də yararsız, məni get-gələ salırlar. Qardaş, deyirəm, ikisində yararsızam, nə istəyirsən məndən? Yenə də öz dediyini deyir, get komissiyadan keç, deyirəm, komissiyadan keçmişəm, bu sənət yetərsizdirsə əgər. Bunu deyən ki, keçmə, get komissiyadan keç, elə gəlin burada xəstəliyimi təyin edeyim, verin də qrupumu. Niyə, sürünürəm mən? Hətta deyirəm, onun işçisi, həkim də, polis də, müdaxilə eləmir o işçiyə. Deyir ki, utanıram, deyirəm, niyə utanırsan, ay qardaş, deyirəm, gəl çıx sözümü çöldə denə. Haqqımızı istəyirsiniz, axı siz. Hə, haqqımızı istəyirik, deyir, utanıram, mən sizdən şüvənli eləyirik burada. Şüvənli eləyirik biz burada, nə eləməliyik? Siz də özünüzü təqdim eləyin. Hüseyin oba, arəd mi, babababa, susun, qayıtdan gəlmişəm, bu. Arif, vətən müharibəsində harada döyüşmüşsün? Susun, qov, sən isi qamətində döyüşmüşəm. Tətər Mən sözümü oldu ki, hələ qrup da təyin eləməyiblər, mənim işim papalındadır.
Gel. Danışmağınla bağlı problemim var. Bununla bağlı müalicələri eləyirlər. Müalicə eləyirlər, eləmənə. Ancaq bu belə ki, yəni özümüz gedirik. Özümüz düşürük də dağda. Çünki uşaq var, işləmir, elə. 3 dənə fikirləşmədi. Nə pensiya almır. 3 əskər böyüdü. Sabah əskər istəyəcək gələr ki, əskər böyüdü. Bu nətər böyüdü? Nuriyev Azim Nazim oğlu. Siz vətən müharibəsində? Mən vətən müharibəsində Füzuli, Cəbrayıl, Qobahçı, Hazırıq, Lallatın istiqamətlərində yaralanmışam. Füzuli, Cəbrayıl istiqamətində travma almışam. Kəllə beyin travması. Hələ sənədlərimi vurmuşuq videoya, hələ bir xəbər yox. Hələ heç nə təyin olmuyor. Bizi süründürürlər. Nə vaxt da gedirik bura. Cəmaatı çox ödəcək. Susumqay şəhərində. Ailə varmı, uşaqlar varmı? Bəli, bir dənə körpə uşaq var. İşləmir, eləmirik. Biz də gözümüzü pensiya etdikmişik ki, uşağı nəyəsə edir. Bu Allah şəhərində. Uşağın atası kirayə qalıb, bir qəpi də dövlətdən yardım alır. Yox, heç heç almıram. Bu da qazilərimiz olan hörmətdir. Bu kimin mikrofonu? Sizə onu deyənlər tanısın ki, siz də təcrübəli canınızı qoymuşsunuz. Bugün sağlığınızdan olmuşsunuz. Onlar burada oturub, ölkədə hazırda yiyənlər. Hörmətli izləyicilər, gördüyünüz kimi bunlar Qarabağ qaziləridir. Onlar da gəl. Mən də göstərərəm. Niyə göstərmirəm? Bu dəqiqə göstərərəm. Çağırın. Beyin necə qorxundansı yadından çıxdı yadı. Bir də Orxan, yaxınlaşın tələb eləyin də sizi görə qəbul eləyirlərmi? Qəbul eləyəcəklər eləməyə. O həkim mi bizi təzən? Mən deyir ki, mən sənə demişəm, get, özə beləçi. Deyirəm, ay kişi, qışqırmağın da həddi var da, mən eşitmirəm, o demək deyir ki, sən qışqırmağsan. Sən deyən, normal səsi yüksəyin də səviyyəsi var da, az qalır ki, maska ağzından düşsün. Maskavı tax deyirəm sənə, filan ilə, deyirəm ki, maska təngə nəfəs olmuşam da, biləkənlə çıxmışam. Taxa bilmirəm, hövsələm daralır. Maska cibimdədir, baxın, mən qanuna tabi olan, maskanı taxıram mən, indi açıq havadını taxmamışam. İndi pləkən çıxmışam, təngə nəfəs olmuşam, da başa düşüləndir. Güya ki, bizdə virus var, çəcəb bunları. Özləri viruslar, özlərindən ona mara virus düşür. Bizi virus, virus düşən idi, biz 85 min nəfər bir yerdə döyüşdü, niyə virus düşmədi onlara? 85 min nəfərin içində düşərdi də virus. Bir putulkadan 40 nəfər su içəndə niyə düşmədi? Onda düşərdi də. Qeyrətiniz olsun deyirəm. Adamı bu qədər hövsələdən çıxartmayın. Biz dövlətə qarşı deyilik, dövlətçiliyə qarşı deyilik, prezidentə qarşı deyilik. Biz həmişə dövlətçiliyimizin yanındayıq. Bax, bu cür məmurlar, bu cür insanlar bizi dövlətə qarşı məcbur eləyir ki, çıxın dövlətə qarşı. Qardaş, deyirik, dövlətimizə qarşı çıxmaq istəmirik, məcbur eləyirik. Bax, itəliyə-itəliyə aparırlar ki, gedin dövlətə qarşı hamımız olun müxalifət. Məcbur eləyirlər ki, olun müxalifət. Deyirik, qardaş, müxalifət deyilik. Bax, bir tərəfik, dövlətin prezidentin yanındayıq. Biz cənab prezidentin əmrini icra edən adamıq. Biz əskərik, biz əmr quluyuq. Bizi məcbur eləməyin. Yenə də Dövlət Sosial Müdafiə Fondu, müdafiə nədir? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin işçiləri yığıblar bax bizi bura. Nə deyirəm, nə istəyirsiniz? İstədiklərini də demirlər. Ay qardaş, pul istəyirsən, pulumuz yoxdur, verə bilməyəcəyik. Faktiki saxta əlillik düzəltmirik. Deyəsən ki, saxta əlillik düzəldirsən, gətir pul ver düzəldir. Minlərlə insanlar gətirib Türkü məsələni kəsmisiniz o bir yana. Bəs yaxşı, biz nə qayrıq? Gəlib gedə bilmir yaxı. Hövsələmiz, səbrimiz yoxdur axı. Nə deyilir, nətər deyək? Bax, yol pulun zadını hardan alıb gəlir? Allah anda olsun, Arda xanım. Təqayət də çoxdanla vurulub gedib. Yoxdur pul. Taksi ilə gəlib gedir. Yözünüz bilirsiniz, otura bilmirəm, dura bilmirəm. Vəziyyətinizi görürəm. Gördüyünüz kimi, əziz izləyicilər, bu Qarabağ qaziləri, bu vətən oğlarının hər birinin əlində, bax, qolunda, bax, bu vəziyyətdə hasalardan Əmək və Əhalinin Sosial Müdafiəsi nəzdində yerləşən əlillərin bərpa mərkəzinin qarşısına gəliblər. Onlar onlara edilən haqsızlıqlara görə etirazlarını bildirmək üçün gəliblər, yığışıblar. Hələ də onları qəbul eləyən yoxdur. Düzdür, əlilliyin meyarının təyin edilməsindən bağlı da onların narazılıqları çox böyükdür. Hələlik bu qədər. İndi əlavə sözünüz varsa deyin. Əlavə sözümüz odur ki, bizdən utanan həkim qanında Azərbaycan qanı daşıya bilməz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində yerləşən, bax bu əlillərin bərpa mərkəzində işləyən hərbi qulluqçu mülkü fərq eləməz. Kimdirsə, bura gələn hər bir kəs əlildir, xüsusilə də,
xüsusilə də vətən müharibəsində iştirak edən əlillərdən utanmaq ən azından ermənilikdir. Mən bundan başqa söz deyə bilmərəm. Üzümə qarşı qırmızı-qırmızı dedi ki, mən sizdən utanıram, şüvənliyə eləyirsiniz deyir gəl qurtun. Nə şüvənliyə eləyirik? Bax, mədəni şəkildə girmişik qardaş. Biz əgər yola verirsinizsə, işimizi həll eləyirsinizsə, niyə biz danışmalıyıq, hə? Mən sual verirəm indi, onlara da verirəm, sizə də. De bax, niyə danışmalıyıq? Əgər işimiz həll olursa, Qazilərə hörmətsiz eləmək. O şəhidlər bunu göstərirlər. Tanımırlar onsuz da. Bu kağızı Bakının az yerini. Yaxınlaşın Orxan, yaxınlaşın yerə sizi qəbul edən olacaq. Sən məndə formadan. Sən iş başındasan. Sən işdən çıxarmasan. Sən sözdə görüm niyə məndən utanırsan? Mən gəlib polislərə deyir ki, gedin bunu uzaqlaşdır, nə burdan deyir. Bunlar gəlib burada şüvənlik eləyirlər. Baxın görün elə olar mı? Bayaqdan buraxmırlar da qazları. Qazlan da dəsin gəlir. Amma kəsəndir. Ha.